Həllin danışıqlar vasitəsilə olduğunu düşünürəm, lakin danışıqların məğzisi olmalıdır. Ermənistanın baş nazirinin Qarabağ Ermənistandır deməsi müzakirənin həlli prinsiplərini faktiki olaraq məhv etdi. Prezident İlham Əliyev Əl Ərəbiya televiziya kanalına müsahibəsində regionda dayanıqlı sülhə nail olmaq üçün birinci addımın işğal olunmuş ərazilərin boşaldılması olduğunu bir daha nəzərə çatdırıb. Türkiyə üzərindən Suriyadan gələn muzdularla bağlı Azərbaycanın qarşı irəli sürdən iddialara Dair sualla cavabında isə dövlət başçımız heç bir dəlil və sübut təqdim etmədən ölkəni ittiham etməyin doğru olmadığını bildirib. Son 10 gündə Fransa prezidenti mənə 2 dəfə telefon zəngi edib. Ona dedim ki, bizə dəlil verin. Ərazimizdə guya Suriyalı döyüşçülərin olmasına dair heç bir dəlil yoxdur. O mənə sentyabrın 27-sində zəng edəndə ondan soruşdum. O vaxtdan bu yana məndə heç bir dəlil yoxdur. Əgər belə dəlilləri varsa, niyə bizə təqdim etmədilər? Sonra o mənə bir neçə gün əvvəl zəng edəndə bu məsələni yenidən qaldırdı. Dedi ki, onlarda kəşfiyyat məlumatı var. Mən dedim, onu bizimlə paylaşın. Heç bir dəlil və sübut təqdim etmədən ölkəni ittiham etmək doğru deyil və bu gün mən bu qəbul edilməz ittihamla bağlı Fransadan bir dəlil belə almamışam. Azərbaycan torpağında əcnəbi köşçülər yoxdu və mən Fransa prezidentinə dedim ki, ordumuz demə olar 100 min nəfərdən ibarətdir. İndi döyüş zonasında etdiyimiz internetdə göstərilir. Müasir dronlarımızın Erməni tanklarını və hava hücumuna qarşı sistemlərini necə dağıtdığını hər kəs görə bilər. Ordumuz bir kəndin ardınca o birini azad edir. Uzun illər ərzində işğal altında olan torpaqlarda bayrağımız qaldırılır. Beləliklə bu ittihamlar tamamilə əsaslızdır.